Değerli soydaşlar, 3 gün önce Bandaddin'in reisi Ebülfetr Zayev'den bir mesele ortaya koyduk, danıştık. Demel hansı bir adam iliştiriblər, o da Mehriban Əliyevaya çıxışı olan adamdı. Yani Bandaddin'in reisi Ebülfetr Zayev'in mavini gəlir deyir ki, Cənab General Ebülfet Bey, bu adam, çox adam Ebülfet müəllim deyir. Çünki o 2008'e kim müəllim oldu. İxtisasca. Demek Ebülfet müəllim bu Mehriban'ın adamıdır. Yok, bu xanımın adamıdır. Bu xanımın adamıdır. Bəlkə bunu yola verək, xanıma çıxışı olan adamdır. Bandaddin'in reisi Ebülfet Rzayev'de ne desə yaxşıdır? O qəhbənin adını çəkib bizi poğa salma. Artık bütün ölkədə yuxarı rankda bu söz çok büyük, çok büyük necə deyəli, səs sada gətirdi. Herkes bir-birinə deyir ki, o qəhbənin adını çəkib məni poğa salma. Artık aparatda, nazirlikdə, Bandaddin'də, her yerdə, birisi də götünə barmaq illər Ebülfetin, Ebülfet kim olur ki, güya ki? Orada elə leytinantı var ki, düz İlham Əliyevə çıxış olan adamdır Mehribana, Bandaddin'də. Ona göre orada götünə barmaq illər Bandaddin'də Ebülfetin. Sözüm indi ondan getmir. Değerli əmvətənlər, Ebülfet Rzayev'in o qəhbənin Mehriban Əliyeva üçün, o qəhbənin adını çəkib bizi poğa salma sözü bütün aparatda, nazirlikdə, hər yerdə yayılıb. Hamı bir-birinə kimin münasibəti varsa məzələnir, bir-birinə belir. O qəhbənin adını çəkib mən poğa salma. Hamı bir-birinə belə deyib gülür. Və bunu sosial şəbəkələrdə yayımlayın ki, yəni rayon icra hakimiyyəti orqanlarında da, rayon devlet idarələrində də bu söz daha da popülərləşsin. O qəhbənin adını çəkib bizi poğa salma. Bunu dedi Bandaddin'in reisi Ebülfet Rzayev. O evvel 1-2 nəfər arasında yayılan sözüydü. Ama indi bütün Azerbaycan memurları, iri buynuzlu memurları hamı bir-birinə deyir. O qəhbənin adını çəkib bizi poğa salma.